Hər vaxtınız xeyir olsun dostlar, əziz izləyicilər. Qısa bir yayımımız olacaq. Çox xahiş edirəm ki, diqqət ayırasız. Efirdə bir şəkli görürsüz burada. Bu insan barəsində danışacaq. O ağ köynəkli adam Əli Hüseynlidir. Parlamentdə, Saxta Milli Məclisdə Hüquq və Dövlət Quruculuğu Komissiyasına rəhbərlik edir. Çox xahiş edirəm ki, şəkilin aşağısındakı bu rəqəmə də fikir verin. Bu video kadrlardan götürdüyüm bir şəkildir. 93-cü ilin iyunun 10-da çəkilib. Bu şəkili niyə görə nümayiş elətdirirəm və onun nə əhəmiyyəti var yayımın gedişində sizə izah edirəm. Əli Hüseynli parlamentdə bir çıxış edib, sərsən bir çıxış edib mən deyərdim. O çıxışdan mən qısa bir hissəni sizə təqdim edəcəm, 50 saniyə təxminən və onun həmin parlamentdə səsləndirdiyi fikrə iki daşdan keçər farkla cavab verməyə çalışacağım. Əvvəlcə gəlin, onun nə dediklərini izləyək. Azərbaycanda bu qədər şəhidlərin olmasının yeganə səbəbkarı 1992-ci ildə hakimiyyətdə olanlardır. Əgər onlar, o zamanki parlament sədri, daxilər naziri, müdafiə naziri, əgər onlar heç olmasa öz doğulduqları, böyüdükləri kəndi, rayonu, ailələrini qoruya bilsəydilər, bu qədər şəhid olmazdı. Heydər Əliyev baxmayaraq ki, Naxçıvan həm Ermənistan tərəfindən, həm də o zamanki Azərbaycanın hakimiyyəti, Xalq Cəbhəsi tərəfindən blokadaya salınmışdı. Sovet qoşunları Naxçıvandan çıxarılmışdı, amma Naxçıvanı qorudu. Bu insanlar heç öz kəndlərini, rayonlarını qoruya bilməyiblər. Yəqin ki, hər biriniz diqqət etdiniz. Bu, Əli Hüseynli Hüquq və Dövlət Quruculuğu Komissiyasına rəhbərlik edən insan deyir ki, Azərbaycanda bugün şəhidlərin bu səviyyədə çox olmasının səbəbi 92-ci ildə hakimiyyətdə olan insanlardır və sonra əlavə edir ki, o zaman hakimiyyətdə olan insanlar öz, nəinki özlərin, öz kəndlərin, ailələrin qorumadılar. Əvvəlcə bu insanın tutduğu mövqeyə baxaq, sonra onun dövlət təfəkkürünə baxaq. Bu insana elə gəlir ki, torpağı qorumaq, vətəni qorumaq, hansısa bir ailəni qorumaqla eynidir və yaxud da ki, bizim ailəmiz birbaşa düşmənlə təmasda deyilsə, düşmənin təcavüzünə məruz qalmayıbsa, o barədə, yəni dövlətin o zaman təəssübünü çəkmək, vətənin təəssübünü çəkmək o dərəcədə vacib deyil. Yəni, bunun dediyi fikrin alt qatında odurur ki, o zaman müdafiə naziri, nə bilim, daxili işlər naziri, parlament sədri öz kəndin, öz ailələrin qoruya bilməyib. Bu insanın dövlət təfəkkürüdür və keçək əsas məsələyə. Yəni, bu feodal bir təfəkkürdür ki, mənə dəyməyən ilanı 100 il yaşasın. Əli Hüseynov bunu demək istəyir ki, yəni o zaman parlamentin sədrinin, daxili işlər nazirinin birbaşa vəzifəsi idi. Ona görə ki, onların ailələri kəndləri düşmən təcavüzünə məruz qalırdı. Bu primitiv bir təfəkkürdür. Çünki o zaman ermənilər hansısa kəndlərin ailə ilə düşmənçiliyə aparmadılar. Bütün Azərbaycan dövləti ilə mübarizə aparırlar, yurdun da o başı bu başı olmur. Vətən torpaqları, ölkə təcavüzə məruz qalırsa, onun ən uçqarda olan sakininin də borcudur ki, vətənin müdafiəsində dursun. İndi gələk bu insanın dediyi yalana. Deyir ki, Azərbaycanda şəhidlərin bu qədər çox olmasının səbəbi 92-ci ildə hakimiyyətdə olan qüvvələrdir. İndi mən sizə rəsmi statistika rəqəmlərin təqdim edəcəm. Əli Həsənovun, Əli Hüseynovun, eləcə də onun bütlərindən olan Əli Həsənovun və digərlərinin argumenti varsa, çıxab bu rəqəmlərə cavab versinlər. Deməli, əziz izləyicilər, əziz gənclər, biləsiniz, bax, mənim indi ekranda nümayiş elətdirdiyim rəqəmlər rəsmi statistikadır, onun sizin hər birinizin yoxlama imkanı var. Azərbaycan Xalq Cəbhəsinin hakimiyyəti zamanı, yəni 13 aylıq hakimiyyət zamanı biz 3900 şəhid vermişik. 15 iyun, yəni Heydər Əliyevin Milli Məclisinin sədr seçildiyi və dövlətin birinci şəxsinin vəzifələrinə sahibləndiyi gündən 93-cü ilin, yəni 93-94-cü ilin
mayın 10-una qədər, yəni atəşkəsə qədər 11 ay 25 gün ərzində isə 12800 istəyirəm şəhidimiz oldu. Yəni təxminən Xalq cəbhəsinin hakimiyyətdə olduğu dövrdən 3 dəfədən də çox Heydər Əliyevin o atəşkəsə qədər olduğu dövrdə biz şəhidlər vermişik və burada bir incə məqamı unutmayaq. Xalq cəbhəsinin hakimiyyəti dövründə biz Ağdərəni almışdıq. Xankəndinin, Şuşanın neçə kilometrləndə idik və o zaman Azərbaycan ordusu hücum mövqeyində olub. Döyüşdən anlayışı olan, döyüş nizamnaməsini bilən hər kəs də bilir ki, hücum zamanı adətən itkilər müdafiədə olandan 3 dəfə çox olur. Amma biz bu rəqəmlərdən tərs bir şey gördük. Heydər Əliyev gələndə biz ən çox rayonlar itirmişik və ən çox şəhidləri də Heydər Əliyevin zamanında vermişik. Bir daha təkrar edirəm. Bax, ekranda gördüyünüz bu rəqəmlər statistik rəqəmlərdir. Hər birinizin yoxlama imkanı var. Çox xahiş edirəm yoxlayın və əks fikir olanlar da mənə cavab verə bilərlər. Bir daha deyirəm, çox xahiş edirəm bu rəqəmlərə diqqət edin. İmkan verməyək ki, Azərbaycan hakimiyyəti bu cür yalanlarla həm şəhidlərimizə, həm cəmiyyətimizə, həm də Azərbaycanın təəssüfünü çəkən insanlara böhtan atsın. Bir daha xatırladıq. Xalq cəbhəsinin 13 aylıq hakimiyyəti zamanı 3900 şəhidimiz olub. Heydər Əliyevin isə hakimiyyətə gəldikdən atəşkəs bağlanana qədər isə 12800 şəhid vermişik. Bax, bu rəsmi rəqəmlərdir. Bunu bir çox mənbələrdə tapa bilərsiniz. Eyni zamanda məşhur ingilis araşdırmacısı Thomas Deval'ın Dağlıq Qarabağ, Qarabağ adlı kitabı var. İnternetdə də o kitab var. İndirin, oxuyun, çox maraqlı bir kitabdır. Orada da bu rəqəmlərlə siz tanış ola bilərsiniz. İndi gələk Əli Hüseynlinin özünə. Əli Hüseynli 1968 təvəllüddür. Yəni, onun yaşı imkan verirdi ki, bizim torpaqlarımız təcavüzə uğrayanda silaha sarılıb döyüşə geçsin. Əli Hüseynlinin bu cür ittiham elədiyi müxalifətin bir çox nümayəndələri, eləcə də mənim partiyamın rəhbəri Əli Kərimli o zaman Bakı Dövlət Üniversitesinin hüquq fakültəsində oxuyurdu. Bizim hələ milli ordumuz olmamış, qoşunlarımız olmamış, silah təhsilatımızın olmadığı zamanda, amma o öz əqidədaşları ilə birgə könüllü şəkildə gedib Dağlıq Qarabağda Qubadlı istiqamətində döyüşmüşdülər. Əli Hüseynovun həmin döyüşlər zamanı fəaliyyəti ilə bağlı isə bizim bildiyimiz bir cəmi fakt var. Mən indi o videonu sizə göstərəcəm. O, toylarda qol qaldırıb, yaxşı süzməklə məşğuldur. İndi biz o kadrları izləyək və sizdən də xahişim budur ki, mənim verdiyim bu cavabları tutarlı hesab etdinizsə, bu videonu izləyib qutardıqdan sonra dostlarınızla paylaşasınız. Thank you.